Önemli də vurğuladınız. Düşünürəm ki, bunun üzərində də dayanmalıyıq. Çünki əsas problemlərdən biri budur. Məhkəmə çəkişmələrində adətən banklarla bağlı problemlər öz həllini tapmır və yaxud da hər iddiaçının istədiyi nəticə əldə olunmur. Bu istiqamətdə hansı islahatlara ehtiyac var ki, biz bank sistemində bunun nəticələrini görə bilək? Yaxşı sualdır. Bu 10.000 dollara qədər olan kreditlərlə bağlı Azərbaycan Prezidentinin atdığı addım bu istiqamətdə xeyli dərəcədə yumşalmağa gətirdi, çıxardı. Məhkəmələrdə olan işlərin böyük əksəriyyəti məhz banklarla vətəndaşların arasında məhkəmə çəkişmələrindən ibarət idi. Doğrudan da məhkəmələr həddən artıq yüklənmişdi və belə şəraitdə işləmək həddən artıq çətin idi. İkinci isə bu dollar kreditlərindən bağlı Konstitusiya Məhkəməsinin qəbul elədiyi qərar da bu prosesə xeyli dərəcədə vətəndaşların ziyanına təsir göstərdi. Azərbaycan Konstitusiyasını müdafiə eləməli olan Konstitusiya Məhkəməsi bank sistemini müdafiə elədi. Daha doğrusu çıxardığı qərarda daha çox banka üstünlük verdi. Epizodik şəkildə isə banklar nələrisə eləyə bilər. Deməli, eləməyə də bilər. Belə bir qərar çıxartdı. Bu, hesab edirəm ki, düzgün deyil idi. O vaxt da biz demişdik, indi də öz fikrimizin üzərində dayanırıq ki, orada istər vətəndaşın xeyrinə, istərsə də bankların xeyrinə çıxarılan qərarlar problemin həlli deyildi. Orada balanslaşdırılmış addım atmaq lazım idi. Ona görə də Azərbaycan Prezidentinin o, deməli, 10.000 dollara qədər olan kreditlərin deməli, probleminin həllinə yönəlik adımları hesab edirəm ki, bu istiqamətdə çox optimal variant idi, amma o 10.000 manata qədər olan kreditləri əhatə elədi. Bizim hazırladığımız bu istiqamətdə sənəddə həm 10.000 dollara qədər olan kreditlər və həm də 10.000 dollardan yuxarı olan kreditlər də öz əksini tapdığına görə bizə olan müraciətlərdən çıxış edərək demək istəyərdim ki, necə ki 10.000 dollara qədər olan kreditlərin probleminin həllində kifayət qədər samballı addımlar atıldı. 10.000 dollardan yuxarı olan kreditlərin həllinə də bu istiqamətdə addımlar atılsa, ağır vəziyyətə düşən xüsusən də orta biznes nümayəndələri həmin vəziyyətdən tezliklə çıxa bilər. Bu da çox hesab edirəm ki, ciddi məsələdir.